Binəqədi rayonunda bir obyektə bitişik olan tunelin beton hissəsi dağılıb. Nəticədə tunelin üstü açıq qalıb. Bu vəziyyət həm piyada, həm də sürücülər üçün təhlükəlidir. Yolda obyektə bitişik tunelin beton vurulan hissəsi sıradan çıxıb. Nəticədə də sürücü və piyadalar təhlükə ilə üz-üzə qalıblar. Bura paytaxtın Binəqədi rayonu Əcəmi Naxçıvani küçəsi 109 ünvanıdır. Yolun sağ kənarında beton hissə sıradan çıxdığından tunelin üzəri açıq qalıb. Həmin tunel olan hissə isə yaxınlıqda olan obyektin zirzəmisinə bitişik olan hissədir. Burdan istifadə edən piyadaların sözlərinə görə problem 3 aydan çoxdur ki yaranıb və hələ də aradan qaldırılmayıb. Xüsusən də axşam vaxtlarında piyadalar yolun kənarı ilə hərəkət etdiyi də təhlükə ilə üz-üzə qalırlar. 3 aydır bura açıqdır. Gecə keçirsən, görmürsən, eləmirsən, uşaq düşər, böyük düşər, nəsə ola bilər də, burada baxan yoxdur. Bu vəziyyətdən təkcə piyadalar yox, həm də sürücülər əziyyət çəkməli olur. Onların sözlərinə görə, bəzi hallarda avtomobillər həmin zolaqdan istifadə edirlər ki, bu da əlavə problemin yaranmasına gətirib çıxarır. Biri gələr ora, görmədi, getdi, girdi onun içərisinə. Mən sözü kimi mən deyirəm. Maşın da ziyandır. Yəni. Maşına da ziyandır, adama da ziyandır. Biri gecə vaxtı qocatdı da, gedir, düşdü ora, düşdü də. Bir sürücü kimi deyə bilərəm ki, ad nədir? Yəni, hər an təhlükə yarada bilər də. Yəni, manövr eləyib, adama da vura bilərik. Nə bilim, manövr eləyib, maşına da vura bilərik. Ona görə düşə bilər, maşın özü də düşə. Yəni, düşməmişdən qabaq istər-istəməz. Reski manövr eləyərsən, gedib uşağa deyərsən. Məsələ ilə bağlı, üzərindəki beton dağılan tunelin birləşdiyi obyektdən mövqə öyrənmək istəsək də cavab verən olmadı. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli isə bildirdi ki, sözügedən əraziyə baxış keçiriləcək. Həmin yerin qurumun balansında olub-olmaması aydınlaşdırıldıqdan sonra müvafiq tədbirlər görüləcək.